Vüqar Valıxoğlu Mustafaev Azərbaycan Müdafiə Sənayeyatı Nazirinin müavini vəzifəsindən azad edilib. Bununla bağlı prezident İlham Əliyev sərəncam imzalayıb. Prezidentin digər sərəncamı ilə Vüqar Mustafaev Müdafiə Sənayeyatı Naziri təyin olunub. Məlumat üçün bildirək ki, o 1986-cı ildə Bakıda anadan olub. 2004-2008-ci illərdə prezident yanında Dövlət İdarəçilik Akademiyasında mühəndis iqtisadiyyatı və idarəetmə ixtisası üzrə bakalavr, 2012-2013-cü illərdə isə Sər universitetində maliyyə və kredit ixtisası üzrə magistr təhsili alıb, biznesin idarə edilməsi dərəcəsi əldə edib. Vüqar Mustafaev əmək fəaliyyətinə 2006-2008-ci illərdə müxtəlif şirkətlərdə təlim koordinatoru, maliyyə və mühasibatlıq üzrə mütəxəssis işləməklə başlayıb. 2009-cu ildən bir sıra nüfuzlu şirkətlərdə yüksək vəzifələrdə çalışıb. 2023-cü ilin martından prezidentin sərəncamı ilə Müdafiə sənayesi nazirinin müavini təyin edilib.